7 fevral. Pisra xarici ölkələrdə Dağlıq Qarabağ münaqişəsinin kökləri, xüsusilə tez-tez xatırladılan Sumqayıt hadisələri ilə bağlı yanlış təsəvvürlər mövcuddur. Belə təsəvvür var ki, güya münaqişə Sumqayıt hadisələri ilə başlayıb. Əslində nə baş verib? 1988-ci il fevralın 19-undan etibarən İravanda kütləvi mitinqlər başlayır. Mitinq iştirakçıları Ermənistanı türklərdan təmizləməli, Ermənistan yalnız ermənlər üçündür kimi şüarlar irəli sürürdülər. Mitinqlərin 3-cü günü İravanda sağlamat qalmış yeganə məscid binası və Azərbaycanlı orta məktəbi Cəfər Cabbarlı adına İravan Azərbaycan Dövlət Dram Teatrının ləvazimatları yandırıldı. İravanda bu hadisələrə qarşı etirazını bildirən Azərbaycanlıların evlərinə od vurduldular. Ermənistandan Azərbaycanlıların kütləvi köçü başladı. Qaçqınlar Bakıda, Gəncədə, Sumqayıtda yerləşdirildilər. İrqvanda bütün bunlar törədilən zaman Sumqayıt hadisələrinin planı hələ hazırlanırdı. Sumqayıt qırğınları proqramının icraçılarından ən fəalının 1959-cu ildə anadan olmuş Eduard Robertovits Qriqaryan adında Ermənin olması hadisədən 10 gün əvvəl Sumqayıtın bütün əmanət kassalarından Ermənlərin öz əmanətlərini kütləvi şəkildə götürmələri, qırğınların videolenta olunması üçün elməna operatorların əvvəlzədən hadisələrin planlı şəkildə törədiləcəyi yerlərdə özlərinə xəlvəti çəkiliş mövqeyi seçmələri 2 gün sonra həmin letlərin montaj edilib bütün dünyanı dolaşdırılması, Sumqayıt qurbanlarının xatirəsini əvədləşdirmək üçün əvvəlcədən hazırlanmış abidənin dərhal Xancəndə də qoyulması və bu kimi faktlar sübut edir ki, bütün bunlar Ermənləri eləcə də dünya iqtisaimatını Azərbaycan xalqına qarşı ayağa qaldırmaq, onun vəhşi obrazını yaratmaq məqsədini güdürdü. Sumqayıt qırğınlarının fəal təşkilatçılarından Erməni Ohanyanın, Samoylov və Pavlovskinin adları isə uzun müddət mətbuatdan gizli saxlanılmışdı. 1988-ci il fevralın 28-inə kəsən gecə Sumqayıt şəhərində baş vermiş ixtisaslar nəticəsində 32 nəfər ölüb. Onlardan 26-sı -si erməni, 6-sı -si azərbaycanlı olub. Bu hadisələr SSR Dövlət Təhlükəsizlik Komitəsinin Ermənlərin özləri ilə birgə təşkil etdiyi və həyata keçirdiyi ssenarinin tərkib hissəsi idi. Sumqayıtda bu hadisəni təşkil etmək üçün seçilmiş şəxs də Erməni, 2 dəfə məhkum olunmuş Eduard Qriqaryan idi. Baxmayaraq ki, Sumqayıt hadisələrinin təşkilatçısı kimi Azərbaycanlı Əhməd Əhmədov güllərən idi amma şahid ifadələri əsl günahçının Ermənistanlı Eduard Qriqaryan olduğunu sübut edir. Sumqayıt fəvəliyyəti zamanı yüzlərlə Azərbaycanlı ailəsinin öz həyatlarını təhlükə qarşısında qoyaraq Erməni qonşularını qəzəblənmiş kütlələrin təhlükəsindən xilas etmələri haqqında mətbuatda çox yazılıb.